Rusya Prezidenti Vladimir Putin ülkede koronavirüsün yayılmasının karşısını almağa nail olduklarını açıklayıp, bu barədə Xəbər Global məlumat yayıb. Virüsün insanlar arasında müəyyən yaş göstəricilərinə görə yayıldığını bilirik. Virüs yaşlı nəsildə daha çox aşkarlanır. Ölkəmizdə koronavirusa yoluxma halları 93-96 yaş arasındadır. Digər ölkələrdə bu qat-qat artır. Buna qarşı tədbirləri artırıb daha fəal çalışmalıyıq, Putin bildirib.